Moskva vilayətinin Sergiyev Pasat şəhərində hərbi və mülki təyinatlı yüksək texnologiyalar istehsal edən Zagorsk Optik Mexanika zavodunda güclü partlayış baş verib. Partlayış nəticəsində onlarla insan xəsarət alıb. Onların bəzisi müxtəlif dərəcəli yanıq və kəllə beyin travması ilə xəstəxanaya yerləşdirilib. 6 nəfərin ağır vəziyyətdə olduğu bildirilir. Partlayış zavodun həyətində Piroros Pirotexnika şirkəti tərəfindən icarəyə götürülmüş ambarda baş verib. Moskva vilayətinin rəsmi dairələrinin məlumatına görə partlayışa texnoloji prosesin pozulması nəticəsində pirotexniki maddələrin detonasiyası səbəb olub. 1600 kvadrat metr sahəyə malik ambar tamamilə dağılıb. Yaxınlıqdakı 20-yə yaxın çox mərtəbəli bina, 2 məktəb və Luç idman kompleksinə də ciddi ziyan dəyib. Zavoddan və yaxınlıqdakı binalardan insanlar təxliyə edilib. Partlayışın fəsadlarının aradan qaldırılması və dağıntılar altında qalmış şəxslərin çıxarılması üçün əraziyə xilas edicilər cəlb olunub. Hadisə ilə əlaqədar təhlükəli istehsal obyektlərində sənaye təhlükəsizliyi qaydalarının pozulması maddəsi ilə cinayətçi başladılıb. Hazırda iflas prosedurundan keçən Piroros şirkətinin rəhbərləri istintaqa cəlb edilirlər. Müstəntiqlər partlayışın pilotsuz cihazların hücumu ilə əlaqədar olmadığını təsdiqləyiblər. Xatırladaq ki, ötən gecə Moskvaya iki istiqamətdən dron hücumları qeydə alınmışdı. Dronların biri Minsk şosesi, digəri Domodedovo hava limanı rayonlarında vurulub. Bu barədə Moskva meri Sergey Sobyanin öz Telegram kanalında məlumat verib. Rusiyanın Müdafiə Nazirliyi də paytaxta pilotsuz uçuş cihazlarının daxil olması barədə məlumatı təsdiqləyib. Hücum zamanı dağıntı və insan tələfatı qeydə alınmayıb. Müdafiə Nazirliyi bu insidenti terror hücumu cəhdi adlandırıb və buna görə Ukraynanın məsuliyyət daşıdığını bildirib. Xavər Əliyeva, Zümrüt Hüseynova, Rauf Məmmədov, ASTV Xəbər.